Çin'de çok ciddi bir sosyal hadisedir. Bu taksi sürücülerine karşı tətbiq edilen məhdudiyetler, faktiki inzibati yolla onları işten məhrum eləmək, onları çörəkdən məhrum eləmək yüz minlərlə insana karşı edilen represiyadır. Mən tez-tez o rəqəmləri görürəm ki, 60 min taksi sürücüsündən 40 mini ixtisar olunacaq, 40 min adama karşı edilir. Bu, xeyr, 40 min adam deyil. Əvvəla bu 60 min də deyildi, 67 min idi. 7 min artıq sıradan çıxarılıb. Bundan sonra da 40 min sıradan çıxarılacaq. 47 min nəfər taksi sürücüsü çörəkdən məhrum edilirsə, bu onların ailə üzvlərində hesablayanda minimum 200 min insanın çörəkdən məhrum edilməsi deməkdir. Bu adamlar başqa bir yerdə əgər qazanabilsəydilər, heç taksi sürücülüyü ilə gələ məşğul olmazdılar. Onların əksəriyyəti işini itirmiş insanlardır. Xeyrisi hətta ali təhsilli deyil. Başqa heç bir yerdə iş olmadığı üçün son çarə kimi gəlib deməli bir maşın alıblar və taksi sürücülüyü eləyirlər. İndi onların bu son çörəklərinə də dəymək insafsızlıq artıq. Yəni sadəcə hüquq pozma deyil, sadəcə ədalətsizlik deyil. İnsanların son tikə çörəyinə də toxunmaqdır, insafsızlıqdır. Bəli, siz doğru deyirsiniz. Əsas səbəb iqtisadidir. Həmin o 47 min taksi sürücüsünün evinə apardığı çörəyi də öz büdcələrinə qoşmaq istəyirlər. O da deməli hakim ailəyə, oliqarxlara, məxsus olan şirkətlərə pul qazandırsın. Məqsəd budur. Amma siyasi səbəbi də var. 47 min adam, 47 min ailə hökumətdən asılı olmadan çörək qazana bilirdi. Axı Azərbaycan hakimiyyəti istəmir ki, kiminsə 5 manat artıq pulu olsun və hökumətdən asılı olmasın. Görmürsünüz, siz mən bu barədə bir dəfə danışmışam. Azərbaycanda az qala bütün təqaüdləri, pensiyaların hamısı elbər prezident təqaüdü, prezident təqaüdü, prezident pensiyası. Niyə? Dünyanın heç yerində yoxdur bu. Adam pensiyasını almalıdır. Qazidir, pensiyasını almalıdır. Şəhid ailəsidir, pensiyasını almalıdır, müavinətini almalıdır. Hamısına minnət. Minnət qoyurlar ki, hamısı prezident adından verilir. Minnət qoymaq xəstəliyi var Azərbaycan hakimiyyətində. Və insanları sıxmaq, tabe eləmək inzibati resurslara. Taksi sürücülərinin belə bir asıllığı yox idi. Yüz minlərlə təsəvvür edin insan hökumətdən asılı və minnətli olmadan çörək qazana bilirdi. Bunu da həzm eləmədilər. Bu da bu məsələnin siyasi tərəfidir. Amma uydurduqları bəhanələr nə qədər cılızdır. Hər bir insanı hiddətləndirən bəhanələrdir. Təsəvvür edin, hansı arqumentlə deyirlər ki, taksilər tutaq ki, ya ağ ya qırmızı olmalı. Arqument var mı? Yox, kefləri belə istəyir. Əlavə xərc, əlavə məhdudiyyət yaradırlar insanlara. Yaxud məsələn indi 11 lisenziya almaqdan ötürü məhdudiyyət yaradıblar orada. Mən baxdım o taksi sürücülərindən biri yazmışdı ki, biraz da ironiya eləmişdi ki, indi mən taksi fəaliyyətinə başlamaq üçün o qədər sənəd toplamalıyam ki, o qədər sənədlə gedib elə bir fabrik açmaq olardı. Nə qədər bu inzibati maneələr yaradılır insanlara. Ən vacibi 15 ildən az yaşı olmalıdır maşınların və bu Avro 5 standartına keçməlidir. Deməli, bunlar ekologiya dərdində qalan olublarmış. Yaxşı, Azərbaycandakı avtomobillərin 80%-dən artığı Avro 5 standartına uyğun deyil. Nədir bu Avro 5 standartı? Daha deməli müasir yanacaqla işləyirlər və guya daha az zəhər buraxırlar atmosferə. 2009-cu ildən keçilib bu standarta. 2009-cu ildən sonrakı maşınlar bu standartla işləyir. 2009-cu ildən. Heç Azərbaycanda 160 ildən artıqdır Azərbaycanda ilk neft emal zavodunun tikilməsi. Azərbaycan yəni başqa heç nəyimiz olmasa neftlə məşhuruq da. Hələ bu gün Azərbaycanın neft emalı zavodu Avro 5 benzin istehsal eləmir. Keçən il dizelə başlayıblar istehsal eləməyə Avro 5. Avro 5 standartında sən hələ bu gün ölkəndə benzin istehsal eləyə bilmirsən, amma taksi sürücüsünə dirənmirsən ki, sən Avro 5 ilə işləməlisən. Nə qədər absurd. Sən ekologiya düşünən olmusan, ekologiya düşünən hökumət əlindən 200 milyard neft pulları gəlib gedib, həmin o yeganə neft emal zavodunu indiyə qədər onu modernləşdirməzdi. O zavod ən geridə qalmış 50-ci, 60-cı illərdə tikilmiş bir zavoddur. Sən ekologiya düşünən olmusan ki, Bakıda bir dənə park qalmayıb, hamısını qırıb yerində binalar tikdirmisiniz. Xəzər dənizinə birbaşa kanalizasiya suları axır. Əlinizə bu qədər 100 milyardlarla pul gəlib getdi, Bakı şəhərinə bir kanalizasiya sistemi qura bilmədiniz. Budur mu sizin ekologiya haqqında düşüncələriniz? Azərbaycanda deməli o xüsusən də qazın elektrik enerjisinin çatmadığı bu dövrlərdə meşələr qalmadı, yol qırağında, kənarlarda hamısı qırıldı.
Azərbaycan ekologiyasına divan tutulub. İndi birdən-birə yadınıza ekologiya düşüb sizin. Siz indi Avro 5 standartı güdürsünüz. Məqsəd nədir? Kasıblar ölsün, sıradan çıxsın. Məqsəd budur. Mən dedim axı, təkcə taksi sürücülərindən söhbət gedmir. Azərbaycandakı bütün avtomobillərin 80%-dən artığı sizin dediyiniz o standarta uyğun deyil. Nə edəyək indi? Avro 5 standartına uyğun olmayan maşınla Bakı şəhərində şəxsən özün gəzə bilərsən, amma taksi xidməti eləyə bilmərsən, nə dəyişdi? Həmin o maşınlar Azərbaycanın küçələrindən yığışdırılır? Yox. Həmin o maşınlar 80%-in üstündədir. 80%-in üstündə Azərbaycandakı avtomobillərin 80%-dən artığı Avro 5 standartına uyğun deyil. Təsəvvür elədiniz nə qədər maşından söhbət gedir? Hər 100 maşından 80-dən artığı. İndi nə edəcəksin o maşınlar? Heç nə. Onlar yenə də həmin o sənin zavodunda emal olunan 92 benzinlə keyfiyyət aşağı olan həmin o benzinlə işləyəcək, atmosferi zəhər deyəcək, amma sən bu adamların çörəyinə dəydin. Məsələ budur. Deməli, məqsəd heç bir ekologiya deyil. Məqsəd insanların sonuncu çörəyini əlindən alıb, onu da monopoliyaya cəlb eləməkdir. Yaxşı, bu insanlar neynəsinlər? Kənd əhalisini yaşamağa qoymursunuz. Pomidor, xiyardan tutmuş, qoyun, inək, saxlamağa qədər hər şey oliqafların monopoliyasında. Bilmirsən, güləsən, yoxsa ağlayasan. Neft bunları doydurmadı. Bu qədər müasir sənaye, obyektləri, 5 ulduzlu otellər, müəssisələr, banklar bunları doydurmadı. Gözləri o kənd əhalisinin saxladığı qoyunda, danada, əkdiyi, becərdiyi pomidorda, xiyarda, fındıqda, taxılda, hər şeyə əl qoyublar. Bu günlərdə götürdülər, nə edirlər? Dayanacaq xidmətlərinin qiymətini qaldırdılar. 2-3 dəfə qaldırıblar. Bizim qonşuluqda da bu qış bulvarındakı dayanacağını 3 dəfə qaldırdılar qiymət. Nəyə görə? Nəyə görə insanlara bu zülm edirsiniz? İldə bir neçə dəfə siqaretin qiyməti qalxır, içkilərin qiymətləri qalxır. Lütfən belə düşünməyin ki, mən siqaret çəkmirəm, mən tutaq ki, içki içmirəm, olsun da onların qiyməti qalxsın. Onlar kimdir? Sən deyilsən, sənin qardaşındır, atandır, başqa qohumundur, sənin soydaşındır. Belə düşünmək olar. Bu ona oxşuyur ki, yaxşı, mənim maşınım yoxdur, mən taksi sürmürəm, qoy taksi sürücülərinə nə olur olsun. Elə bilirsiniz ki, təkcə taksi sürücülərinə əhatə eləyəcək bu məhdudiyyət. Taksi prosesinə əl qoyurlar ki, qiymətləri qaldıracaqlar. Biz azərbaycanlıların hər birimiz bu məhdudiyyəti üzərimizdə hiss eləyəcəyik. Bu günə qədər 3 manata getdiyin yolu sən 5-6 manata gedəcəksən artıq. Bəli. Artıq onu da elədilər bir eksklüziv sahə. Özlərinə aid olandan sonra, sayı azaldandan sonra taksilərin qiymətini də qaldıracaqlar. Hamı üçün əl çatan olmayacaq. Bunları əsəbləşdirirdi ki, niçə yəni? Azərbaycanda taksi hamı üçün əl çatandır. İstənilən adam taksidən, xidmətdən istifadə edə bilir. Bunu hansısa bir rəsmlər açıq da demişdilər ki, niçə yəni? İstənilən adam taksidən istifadə edir, belə olmaz. Açıq da demişdilər bunu. İndi ona görə də, əziz həmvətənlər, bilmək lazımdır ki, bu siyasət birbaşa xalqa yönəlmiş siyasətdir. Hər yerdən insanların dolanışığını kəsmək siyasətidir. Bütün sahələrdə monopoliya yaratmaq siyasətidir. Bütün sahələrdə insanların son pullarını da ciblərindən çıxarmaq acgözlük siyasətidir. Və bu siyasət saymamazlıq siyasətidir. Əmindirlər ki, ölkədə elə vəziyyət yaradıblar ki, heç kim etiraz edə bilməyəcək. Nə oyundan çıxırlar, heç kim etiraz edə bilmir. Niyə görə etiraz edə bilmir? Çünki öndə gedib etiraz edənlərin taleyini görürlər. Azərbaycanın mübarizə simvolu Tofiq Yaqublunun necə şərləndiyini görürlər. Azərbaycanın tanınan iqtisad professoru Qubad İbadoğlunun saxta pul kəsən elan olunmasını görürlər. Azərbaycanın tanınmış ziyalısı Nazim Bəydəmirlinin, Harvard məzunu Bəxtiyar Hacıyevin başına gətirilənləri görürlər. Azərbaycanın ən yaxşı hüquqşünaslarından olan Ələşgər Məmmədlinin necə şərləndiyini görürlər. Azərbaycanın gənc prinsipial xanımları korrupsiya toxunub deyə onlara necə divan tutulduğunu görürlər. Azərbaycan jurnalistlərinə necə divan tutulduğunu görürlər. Azərbaycan müxalifətçilərinə, xalq cəbhəsinin fəallarına necə divan tutulduğunu görürlər. Ən son gözlərinin qabağındakı hadisə, Daşkəsəndə xalq cəbhəsi partiyasının sədri Sahib Məmmədzadənin şərlənməsi narkotika ilə bağlı. Sahib Məmmədzadə hələ xalq cəbhəsinin üzvü olmayanda Daşkəsən cəmaatının Xoşbulaq yaylağındakı örüş yerlərinin oliqaxlar tərəfindən zəbt edilməsinə etirazda səsini ucaldan insanlardan biri idi. Baxdılar, orada səsini ucaldan var, dərhal onun üzərinə hücuma getdilər.
Eləcə də Salyanda bütün problemlərə etiraz edən Əlzamin Salayevə eyni qəddar münasibət. Eləcə də Xalq Cəbhəsi funksioneri Elxan Əliyevə eyni münasibət. Elnur Həsənə eyni münasibət. Razi Alışova eyni münasibət. Şahin Hacılıya eyni münasibət. Niyaməddin Əhmədovdan indi əl çəkmirlər. Ağül Hümmətovdan indi də əl çəkmirlər. Saymaqla qurtaran deyil, əziz həmvətənlər. Bunların hamısının həbs olunmağı təkcə o adamlardan qisas almaq deyil, həm də digərlərini qorxmaq üçün edirlər. Ona görə də biz bilməliyik ki, qorxmaq da çarə deyil. Baxın, qorxanları da tuturlar, qorxanların da çörəyinə dəyirlər. Qorxmaq da çarə deyil, susmaq da çarə deyil. Bəs çarə nədir? Bütün insanlığın getdiyi yola çıxmaq da çarə. Bütün insanlıq başa düşüb ki, inkişaf eləməyin, firavan yaşamağın, xoşbəxt yaşamağın yolu hüquq və azadlıqlarının təmin olunmağından keçir. Ona görə də lütfən bu hökumətin o təbliğatını başınızdan çıxardın ki, mən siyasətə qarışmıram. Siyasətə qarışmadıqca bizi əzəcəklər. Siyasətə qarışmadıqca bizim çörəyimizə dəyəcəklər. Siyasətə qarışmadıqca hər birimizə növbə çatacaq. Ona görə də siyasətə o mənada qarışaq ki, biz insanıq, vətəndaşıq, xalqıq, təbə deyilik. Bizimlə istədiyin kimi davrana bilməzsən, bu millətin içindən ən xas oğul və qızları həbs eləyə bilməzsən, istədiyin adamın istədiyin yerdə çörəyinə dəyə bilməzsən, bunu biz hökumətə hamılıqla deməliyik. Heç olmasa sosial şəbəkələrdə bunu ifadə eləmək imkanınız var ki, orada səsiniz gəlsin. Hökumət oradan görsün sizin hiddətinizi. Ona görə də hesab eləyirəm ki, bugün hədəfdə əgər taksi sürücülərdirsə, bir müddətdən sonra başqa bir qrup olacaq, qazilərimiz daimi hədəfdə onlar olacaq, başqaları olacaq, fermerlər, torpaq sahibləri, suyu olmayanlar, örüş olmayanlar, hər gün birimiz hədəfdə olacaq və gözləməməliyik ki, təkcə o etiraz eləsin. Hamımız hər yerdə mübarizə aparmalıyıq. Hamımız birimiz üçün, birimiz hamımız üçün.